Məmmədova Sevinç Natiq qız axtarılır. Anası buradadır mı? Mikrofon verin ora. Yanınızdakı mikrofonu verək. Güllər xanım gəlibdi. Güllər xanım, qızın neçə yaşı var? 26 yaşın içərisində. Deməli, Məmmədova, bu niyə belə balaca? 26 yaşlı qıza heç oxşamır bu. Nə vaxt itkin düşüb? Dünən gün ortadan. Dünən gün orta. Başımda problem var da, psixi problemi. Psixoloji problemi var. Həmişə evdən çıxırdı, gedirdi, tapırdınız yoxsa necə? Bu sizin stüdyonuza gəlmişdi. Bizə gəlib. Hamı da bizə gəlir. Gəlib, belə bir dedi, atası gəlib dalına dedi, psixi problemi var da. Nə vaxt gəlmişdi bizim? 3 il olar. 3 il bundan öncə gəlmişdi bizim stüdyamıza. Nə üçün bağlı, nə ilə bağlı gəlmişdi? Yəni onun beyninə dolmuşdu ki, yəni siz atam anam deyilsiniz də, atam anam axtarıram mən. Ona görə. Həqiqətən bəlkə, yəni nəsə kimsə ona deyib. Hə, yox deməyib. Deyir ki, elə bir beyninə gəlir də, beyni pozulubdur qızın. Ondan sonra elə bir iki gündə itəndən atası macunu məni döyür. Deyir, apar bunu xəstəxanağa qoy. Ay Allah. Xəstəxanağa qoy, mən də deyirim ki, özüm də gedəcəm, deyirim. İndi mən burada müraciət edirəm, onun atasını getir üstüd, ya ikimiz birlikdə xəstəxanada malicə elətdirərik. O bütün hamıyı döyür. Öydə nə kim, əlinə kim keçəndə. Siz kimdən danışırsınız? Həyat yoldaşınızla? Həyat yoldaşımla. Həyat yoldaşınız hamınızı döyür. Səbəb nədir? Heç, elə xəsiyyət elə insandır. Neçə ildir onunla birlikdə yaşayırsan? 36 ildir. 36 il. 36 ildir döyülürsünüz? 36 ildir bütün... Bax, nəfər qarşısında bütün hamı mənə, bütün kəndçilərim, bacı qardaşım, bütün qonlarım, hamzat, bütün kəndçilərim, hamı mən izləyir. Mənim çəkdiyim günlərə hamı çox gözəli var. Bilir, xoş gədəm. Ay xanım, bir saniyə Diyanan, 36 ildir sizi döyür deyirsiniz. 36 ildir siz nəsiniz, yəni canınız nədir, özünüzə dəyər vermirsinizmi ki, Kişi sizi döysün. İndi uşaq sənə də deyir ki, apar xəstə uşağımı xəstəxanaya qoy. Xəstəxanaya qoy, məni döyür deyə, apar xəstəxanaya qoy. Bəlkə elə o qız atanın əlindən qaçıb devdən? Ən çox da deyə, onun əlindən qaçırım, görmək istəmirəm onu. Qızı döyürdü mü? Döyməklərinə görə. Qızı döyürdü mü? Zamanında onun elçiləri gəlib onu verməyib heç kimə. Deyib, səni qul nökər eləyəcəm qabağımda. Ata doğma qızına, Döymək, söyməklər çox oldu. Ondan sonra bu qız başladı, beyni pozuldu. Dəhşət. Natiq, Məmmədova Sevinç Natiq qız axtarılır. Mən dönəcəyəm bu məsələyə. Dünəndən evdən çıxıbdı, geri dönməyibdi. Bizi izləyənlər 055-101-047 nömrəli telefonumuzu görürsünüz. Qaynar xətlərimizi görürsünüz. Dərhal zəng eləyin. Sevinçlə bağlı xəbəri olanlar, hər birinizdən rica edirəm. Ana çox narahatdır. Məmmədova Sevinç Natiq qızı. Görəsən, həyat yoldaşım baxırmı mənə? Baxar, hə? Deməli.